Salam hörmətli istifadəçilər, bir-bir sizə göstərəcəm, görün nələr gəlib. Bax, bu bir. Bu birisi nədir? Yumurtalardır, yuvası ilə bir yerdə. 1 manatdır dostlar. Buna bax, yumurtalara bax. Hər biri 50 qəpik idi. Bunlar çəpərlərdir, Novruz aksesuarları üçün. Bax da götürə doğru onu götürdüm. Bax, 2 manatdır. Sonra bu səməni də ha, bunun içinə su töksən olur səməni belə smalikli. 1 manat. Bunlara bax. Kisə ilə gətirmişəm. 10 qəpik. Böcəklərdir. Kəpənəklər 20 qəpik, 30 qəpik. Buna bax, bu 1.50-dir. Bu yumurtasının yuvası ilə zaten bir yerdə. Xalçalara bax, 1 manat 50 qəpik. 1 manata da var balacaları. Qazonlar varımızdır. İşıqlardır, yandırırsan. Videonu paylaşın valideynlərlə, müəllimələrlə. Sonra süfrədir, Novruz süfrəsi, üstündə paxlavazat var. Bax belə. 1 manatdır. Sonra 3 manatdır, böyle 4 manatdır. Çəpərlər bax belə. Buna baxın. Çox keyfiyyətlisidir məndə 5 manat 50 qəpik idi dostlar. Bunu gətirib baha satırlar. Amma Teymur Store-da ucuzdur. 40-ın 40-adır. Sonra Novruz oyuncaqları falan hamısı bizdə çox geniş seçimdə var. Qiymətləri bax görürsüz 1 manatdır. 1 manat. Böyükləri 2 manat 50 qəpikdən salmışam, 1.50-yə böyüdü. 1.30-a lap böyükləri endirmə salmışam. Sonra Gördüyünüz bütün Novruz oyuncaqları hər biri Teymur Store mağazasında satışdadır. Səməd Vurğun 90-dır. Ünvanımıza gəlməsəz də olar. Biz sizin ünvanınıza göndəririk. Bunun üçün Play Marketdən Teymur Store mobil tətbiqini endirib sifariş verin. Bax, bunlar hamısı ucuzluq, ucuz sizə başa gəlsin. Bakı şəhərinə, yəni mərkəzə, Əhmədliyə falan hamısına saatlar içində çatdırırıq. Rayonlara isə 5 gün ərzində kargo ilə çatdırılır.